Bugündən Dövlət Sərhəd Xidmətinin hərbi xospitalında Dövlət Sərhəd Xidmətinin zabit, gizir və mülki heyətinin vaksinasiyasına başlanılıb. Qəbul edilmiş qaydalara əsasən əvvəlcə xospitalın tibbi heyəti peyvənd edilib. Bu işlər çərçivəsində ölkəmizin sərhədlərini qoruyan heyət də hissə-isə peyvəndləməyə cəlb edilir ki, bu da Dövlət Sərhəd Xidmətinin qərargahı tərəfindən tənzimlənir. Bunu jurnalistlərə açıqlamasında Dövlət Sərhəd Xidmətinin tibbi idarə rəisi, tibb xidməti polkovniki Kənan Yusifzadə bildirdi. İndi nə qədər 23 nəfər hərbi qulluqçular və mülki işçi vaksinlərdən keçiblər və bundan sonra bu gündən etibarən kütləvi şəkildə dövlət səhiyyə xidmətini Bakı qarnizonu üzrə, daha sonra hərbi səhər üzrə vaksinasiya davam edəcəkdir. Bütün məlumatlar toplanacaq, toplandıqdan sonra təhlil olunacaq və Azərbaycanda qəbul olunmuş qaydalar üzrə operativ gərək yatna təqdim olunacaqdır yana Yusufzadənin sözlərinə görə dövlət sərhəd xidməti hələlik 5000 doza peyvəndlə təchiz edilib. O həmçinin bildirdi ki, dövlət sərhəd xidmətinin azad olunmuş ərazilərdə xidmət aparan heyətinin də Bakı qarnizonundan sonra mərhələli şəkildə peyvənd edilməsi nəzərdə tutulur.